Əməkdar artist Elza Seycahan yenidən maraqlı açıqlama ilə gündəmə gəlib. O bildirib ki, televiziya rəhbərləri onun şeir söyləməsini bəyənir. Hətta verilişlərə belə onu yalvara-yalvara çağırırlar. Televiziya rəhbərləri mənim şeirlərimi bəyənməsəydilər, məni ARB kanalında şairlər müsabiqəsində münsif əyləşdirməzdilər. Düzdür, bəzi insanlar bunu qəribsiliyə yozdular. Bugün xalqımız və yazarlar mənə deyirlər ki, o verilişdə olan münsif heyətində ən doğru, dürüst məsləhəti siz və Qulu Ağa səs verirdi. Yəni, demək istəyirəm ki, mən ora xahiş minnət edib çıxmamışdım. Məni həmin verilişə yalvara-yalvara gətirmişdilər. Orada da şeir yazanların çoxu mənim tərzimdə yazırdılar. Mən Nəsimi, Füzuli, Seyid Əzim Şirvani yox, Elza Seycahanı.